Salam aleyküm qardaşlar. Bütün quşbazlara ogromlu salamlar. Ünvan zona. Bugün bir dənə ağ tutuldu, ayağında üzük. Teymur yazılıb. Yığa-yığa qardaş hardan qaçırdı bu heyvanı. Üzüklü tutdu, zəng vurun, gizlətməyin. Kişi kişinin malında gözü olmaz. 855 86 60. Cin nömrədir. Belə Teymur qardaş hardan qaçırdı bunu? Ağmayadır. Quyruqları hissdir, amma yaxşı heyvandır. Yesi yağın zannetdi, açmır. Alo. Salam aleyküm qardaş. Aleyküm. Qardaş indi bir dənə heyvan tutdu ayağında nömrə öz. Nə rəngdir qardaş? Ağmayadır. İki ayaqdan üzüyü var. Yox ata, bir ayağındadır, göy üzüyü. Hə, kapron üzüyüdür. Bəli, bəli qardaş. Hardan qaçırmısan? Mən şeydən qaçmışam. Bu Şirvan Savrobad arasından. Ay. Zaqraqaz. Şirvandan, Sabirabaddan? Savrobad tərəfdən də elə bir Zaqraqaz postun yanına yaxın. Ay maşallah. Ha, bu zonda tutuldu ya heyvan ata. Bugün bu zonda tutmuşam, Bakıda. Ağ palçıq, ağ maya. Quyruqların ucu paslıdır elə bil də. Hesabat vermirsən, ya rəng vurmursan gedib. Ağmayadır, sol ayağında göy Sağ üzüyü var. ayağında. Belə tutanda soldadır da. Heyvanın sağ ayağında üzüyü var. Əldə tutanda elə bir soldadır, heyvanda amma sağ tərəfdədir, göy üzüyüdür. Bir Maşdağıya dostuma ağ maya vermişəm. Bəlkə də odur. İsmaila, tanıyırsan İsmaila. İsmail o qara çepləri saxlayan. Maşdağı, maşdağı, Ha. qarı qoyun. Ha, qara çep, qara, hə, qara boynasa qara çepləri də var. Hə, ona vermişəm bir dənə maya, bilmirəm qaçıb, qaçmayıb. Bayaqdan atmışam, bilmirəm qaçıb. Bilmirəm, danış da ata da, bax mən hinduq tutmuşam quşu. Yəni. Bala üstündədir yoxsa? Yo, yo, ağası təmizdir. Uçurtmuşdum, oynaqlı uçurdu. Bala mağa vermişdim ona. Ha, bildim. Ya məndədir də, yəni ki, o gəlsin, aparsın, da heyvan məndədir. Heç ki qardaş, Allah sağ danışıb gör nə deyirəm. Ha, xəbər deyərsən qardaş. Oldu qardaş. Oldu, sağ ol.